İyulun 15-də Yasamal rayonundakı Mətbuat prospektində yeni salınan istirahət parkında yaradılan şəraitlə tanış olmaq üçün Prezident İlham Əliyev bura gəldi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abutalıbov dövlət başçısına burada görülən işlərlə bağlı ətraflı məlumat verdi. Bildirildi ki, antisanitariya mənbəyinə çevrilən ərazi bütövlükdə sökülərək müasir layihə əsasında yüksək səviyyədə tam abadlaşdırılıb. Burada çoxillik ağaclar əkilib, yaşlılıqlar salınıb. Parkda müasir standartlara uyğun işıqlandırma sistemi quraşdırılıb. Ətrafdakı yaşayış binaları ilə əlaqə qurulması, eləcə də insanların bura rahat gediş-gəlişini təmin etmək üçün parkın yuxarı hissəsində yeni pilləkənlər tikilib və əlil arabaları üçün xüsusi yol salınıb. Əhalinin mədəni istirahətini təmin etmək məqsədi ilə çoxlu sayda oturacaq və parkın ərazisinin bir hissəsində idman qurğuları quraşdırılıb. Bundan əlavə avtonəqliyyat vasitəsilə istirahət parkına gələn əhalinin rahatlığı üçün yeni parklanma sahəsi yaradılıb. Bir sözlə, yeni parkın salınması ərazinin simasını tamamilə dəyişib və paytaxt sakinlərinin istirahəti üçün müasir tələblərə cavab verən daha bir istirahət güşəsi yaradılıb. Xatırladaq ki, bundan öncə parkın yerləşdiyi ərazidə Böyük Plaza yaşayış və ticarət mərkəzinin inşası aparılırdı. Lakin tikinti həyata keçirən şirkət qanunları pozaraq ərazidəki 54 ağacı və yaşıllıqları tamamilə məhv etmişdi. Bu məsələyə Prezident İlham Əliyev dərhal və kəskin reaksiya verdi. Dövlət başçısının göstərişi ilə Ovçular evi ərazisində inşa olunan həmin binanın tikintisi dayandırıldı. Məsələ nəzarətə götürülərək araşdırılmağa başlandı. Əraziyə baxış keçirən Ekologiya və Təbii Sərvətlər Nazirliyi ağacların məhv edilməsi barədə akt tərtib edərək tikintini həyata keçirən şirkəti 130 min manat məbləğində cərimələdi və fakt üzrə cinayət işi açıldı. Prezident İlham Əliyev dəfələrlə ağacların qanunsuz kəsilməsinin yol verilməz olduğunu bildirib. Bu cür hallara qarşı daim ciddi tədbirlərin görülməsini, buna yol verən şəxslərin məsuliyyətə cəlb edilməsini tapşırıb. Azərbaycanı yaşıl diyara çevirməyi, paytaxtda və bölgələrdə ekoloji tarazlığı qorumağı daim diqqətdə saxlayan dövlət başçısının bu sahəyə göstərdiyi qayğının nəticəsidir ki, 2010-cu il ölkəmizdə ekologiya ili elan edilib. Bu sahədə vəziyyətin daim nəzarətdə saxlanması istiqamətində Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlar milli və dövlət proqramları xüsusi rol oynayıb. Odur ki, Yasamal rayonunun Ovçular evi adlanan ərazisində yaşayış binasının tikintisi zamanı ağacların qanunsuz kəsilməsi və yaşıllıqların tamamilə məhv edilməsi faktına dövlət başçısının dərhal və kəskin reaksiyası bir daha təsdiqlədi ki, ətraf mühitin mühafizəsi və ekoloji durumun yaxşılaşdırılması hər zaman Prezident İlham Əliyevin hər zaman diqqətindədir. Dövlət başçısının tapşırıqlarına əsasən ərazidə salınan yeni park bunu bir daha təsdiq edir. Parkla tanışlıqdan sonra Prezident İlham Əliyev Bakı Dövlət Universitetinin professor və müəllim heyəti üçün tikilən binanın və ətrafdakı evlərin sakinləri ilə görüşdü. Salam, bugün şəhərimizdə yeni park açılır. Bu gözəl hadisədir. Burada yaşayan insanlar üçün də gözəl hədiyyədir. Son illər ərzində Bakı şəhərində bir çox parklar yaradılmışdır. İctimai yerlər, istirahət yerləri. İndi Bakı şəhəri parklar, bağlar şəhəridir. Həm şəhərin mərkəzində, həm bütün yerlərdə yeni ictimai yerlər yaradılır. Bu parkın da xüsusi tarixçəsi var. Bu ərazidə heç vaxt park olmamışdır. Başqa binalar var idi. Və bu ərazidə bir çox hündür mərtəbəli binaların tikintisi nəzərdə tutulur. Əfsuslar olsun ki, bu işləri görən insanlar burada olan ağacları da qırıb kəsmişdilər. Baxmayaraq ki, dəfələrlə mən xəbərdarlıq etmişdim bütün dövlət məmurlarına, özəl qurumlara ki, ağaclar kəsilməməlidir. Ağacları kəsmək olmaz. Ancaq bir şərtlə ki, Ekologiya Təbii Sərvətlər Nazirliyi rəy versin və əgər hansısa bir dövlət əhəmiyyətli layihə üçün ağaclar götürülməlidirsə, onların yeri dəyişdirilməli və yeni ağaclar əkilməlidir. Ona görə mən bu məsələdən xəbər tutan kimi dərhal göstəriş verdim. Şəhər icra hakimiyyətinin başçısını bura göndərdim və nəticədə bax, gözəl bir ictimai yer yaradı. Həm bu binalarda yaşayan vətəndaşlar üçün istirahət yeridir. Həm də ki, əlbəttə ki, burada böyük hündür mərtəbəli binalar tikilsəydi, bu burada yaşayan insanlar üçün də problem yaradar. Buna görə bugün şəhərimizdə növbəti ictimai istirahət yeri yaradılır və bu hesab edirəm ki, çox əlamətdar hadisədir. Xüsusilə nəzərə alsaq ki, bax, bu parkın xüsusi bir tarixçəsi vardır. Və bütün başqa qurumlara da, şirkətlərə də
iş adamlarına da ders olacak. Ağacı kəsirsən sən, bu cərimə ilə sənin cəzan bitməyəcək. O ki, qaldı şəhərimizin abadlaşmasına, bu bütün görülən işlər göz qabağındadır. Mən bir də qeyd etmək istəyirəm ki, Bakı şəhəri indi gözəl parklar şəhərinə çevrilibdir. Son illər ərzində bizim mövcud olan parkların demək olar ki, hamısı əsaslı şəkildə bərpa edilib, yeni istirahət zonaları yaradılıb. Bizim ən böyük parkımız dəniz kənarı bulvardır. Bunun uzunluğu 3 kilometrdən 16 kilometrə uzadılıbdır. Burada indi idman şəhərciyi, incəsənət şəhərciyi, ictimai yerlər yaradılıb. Digər diqqət çəkən layihələr arasında Heydər Əliyev sarayının arxasındakı yeri də qeyd edərdim. Burada da indi gözəl park yaradılıb. Ondan sonra Dövlət Dram Teatrının arxasında yeni park salınır. Sovetski adlanan ərazidə həm yol infrastrukturu, həm ictimai yerlər, özəl yaşlılıqlar salınacaqdır. İndi bu qədər işlər sürətli gedir ki, bəzən əvvəlki görüntülər yaddan çıxır. Məsəl üçün, siz yaxşı xatırlayırsınız ki, aeroportun ətrafında yarmarka var. Yəni o bir səliqəsiz və demək olar ki, antisanitariya mərkəzi kimi hamımızı incidirdi bu mənzərə. O götürüldü, başqa yer ayrıldı və o yerdə meşəlik salındı. İndi o yerdən keçəndə bəziləri unudur ki, burada əvvəllər görüntü necə idi. Böyük Şor gölünün ətrafı, onun təmizlənmiş hissəsi abadlaşıb, 1 kilometr uzunluğunda yeni bulvar salınıb. Bibibəd ərazisində indi gözəl park salınır. Yəni, bütün bu görülən işlər bir də onu göstərir ki, vətəndaşların rahat istirahəti üçün şəhərimizdə çox böyük işlər görülür. Və yeni parkların salınması baxımından hesab edirəm ki, Bakı şəhəri bugün dünyada birinci yerdədir. Və siz də yaxşı bilirsiniz, şəhər vətəndaşları görürlər ki, əgər haradasa hansısa söküntü gedirsə, o yerdə mütləq yeni yol salınır ki, yollar genişlənsin, tıxaclar azalsın və ictimai yerlər parklar. Növbəti park, böyük park, indi Yusuf Səfərov küçəsində salınır. Ümid edirəm ki, yaxın aylarda istifadə veriləcək. Onun yanında olan park artıq fəaliyyətdədir. Heydər Əliyev sarayının ətrafında böyük park indi xidmət göstərir. Demək olar ki, hər həftə gənclər, uşaqlar orada müxtəlif tədbirlər keçirirlər. Bakı Konqres Mərkəzinin ətrafında yeni park salınıb. O ərazi Leytinat Şmiz adına zavodun ərazisiydi. Bir ekoloji fəlakət zonası. Balaxanı zibilxanası təmizləndi. İndi orada abadlıq işləri aparıldı. Daha orada qalxan tüstü şəhərimizin vətəndaşlarına problem yaradı. Ona görə mən xüsusilə bu sahəyə diqqət yetirirəm. Çünki istəyirəm ki, Bakı daha da gözəlləşsin və Bakıda ekoloji vəziyyət daha da yaxşılaşsın. Biz bunu artıq nağıla bilmişik. Havanın keyfiyyəti yaxşılaşıb, suyun keyfiyyəti yaxşılaşıb. Bu, insan sağlamlığına əsas xeyir gətirən amillərdir. Sizi burada yaşayan vətəndaşları bilirəm ki, bu binalarda ziyalılar yaşayır, alimlər yaşayır. Sizin üçün bax, bu gözəl hədiyyə təqdim olunur. Siz ailə üzvlərinə istifadə edərsiniz. Təbrik edirəm. Sakinlər adından çıxış edən Bakı Dövlət Universitetinin professoru Cahangir Məmmədli göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Cənab Prezident, sizdən bir gün burada olmaq bir qürur hissidir. 22 min nəfərlik Bakı Dövlət Universiteti sizi alqışlayır. Biz bugün çox qəribə, bəlkə də təsadüfdür. Bu, önlərimizin hakimiyyətə gəldiyi günün səhərisidir. Özdə bir səhər çağıdır. Mən o günü çox gözəl xatırlayıram, körələ də bilərəm hətta. Və ulu öndərimizin
o hakimiyyətə gəldiyi ildə heç vaxt olmayan Bakı Dövlət Universitetinin olmayan yübileyini, 50 illik yübileyini keçirdi. O darmacalda. Universitetə çox böyük məhəbbətlə yanaşdı bütün ömrü boyu, sonraki illərdə bəlkə daha da çox. O bir idarəçilik məktəbi yaratdı. O məktəb çox Allaha şükür ki, bugün elə əllərdədir və elə əldədir birbaşa desək, biz ondan qürur hissi duyuruq ki, bayaqları siz Bakıdan danışdınız, amma biz bugün Azərbaycandan danışa bilərik. İnanın ki, mən ömrüm boyu Paris'in o girəcək qapısı ki var, arkası, ona paxırlıq eləmişəm. İndi biz Qubanın qapısından içəri girəndə baxıram ki, o arkadan da qəşəng bir arka düzəlir. Bütün rayonlarımızda belədir. O önlərimizin həmin o 50-likdə dediyi bir söz var. Deyir ki, mən fəxr edirəm ki, Bakı Dövlət Universitetinin məzunuyam. Və sonra deyir ki, Bakı Dövlət Universiteti Azərbaycan xalqının milli sərvətidir. Bax, biz Bakı Dövlət Universitetinin bitirməyi ilə fəxr edən ulu öndərimizin adına o universitetdə heç bir səhvə yol verməməyə çalışırıq. Siz də Bakı Dövlət Universiteti Azərbaycan xalqının milli sərvətidir tezisi ilə bu universitetə yanaşırsınız. Bizim yadımızdadır, siz universitetin 90 illiyi yaxınlaşanda gəlmişdiniz universitetə və gördünüz ki, mənim hamısı gözümün qabağındadır, babızda, burada prorektorlarımız dayanır. Gördünüz ki, bir bina inşa olunmaqda ləngiyir. 5-6 mərtəbəsi tikilmişdi, 10 mərtəbə. Və siz səhəri-çi günü bir sərəncam verdiniz, o binaya pul ayırdınız və bizim rektorumuz da tezliklə təşkil edildi, o binanı tikdilər. İndi o bina bizim logomuzdur, universitetin logo, o qədər gözəldir. O auditoriyalara girəndə, o koridordan keçəndə həmişə siz yadımıza düşürsünüz. Allah sizi var eləsin. Və ümumiyyətcə, Bakı Dövlət Universiteti, bax bu binaları, cənab prezident, özünüz gördüm, sizin çox gözəl informasiyalarınız var. Bu binalar biləsiniz, bilmirəm, yəqin onu da bilirsiniz. Bakıda ən ucuz qiymətə tikilmiş binalardır. Niyə? Hətta açığın deyim ki, 260 manata tikilir. Məmurlardan biri burada açar təqdim edəndə dedi ki, qoy jurnalistlər gelib nə yazırlar yazsınlar, amma mən bilmirəm 260 manata mənzili necə tikməlidir. Və onda bizim rektorumuz akademik Adil Məhrəmov hər dəfə bizim bu kooperativ iclasında deyirdi ki, buranın ucuzluğu cənab prezidentin bu yeri bizə bağışlamağından meydana gəldi. Sizə təşəkkür edirik. Biz sizi çox istəyirik. Azərbaycan milləti ona görə qazandı ki, ona görə bu inkişaf oldu ki, siz varsınız. Şükür ki, siz çok varsınız. Sizi çox istəyirik. Tanrı sizi qorusun. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.